Türkiye xeyli vaxtkin artık NATO üzvü kimi yox, xeyli müstəqil fəaliyyət göstərir və manevr eləyir Türkiye. Türkiyənin siyasətinin üstünlüyü ondan ibarət ki, manevr eləməyə bacarır. Yəni qərblə də manevr eləyir, yeri gəldikdə təzyiq eləyir, yeri də gəldikdə yumşaq davranır. Elə görürsün İsveçlə münasibətləri görürsün, İsveçin NATO-ya qəbul olunması ilə bağlı. O bu günlərdə belə bir sərt hadisə baş verdi. O Quranın yandırılması ilə bağlı aksiya İsveçdə icazə verdi. Yəni ki, Türkiyənin sərt reaksiyası olacaq ondan bağlı. Yəni yeri gəldikdə sərt mövqe bildirir, yeri gəldikdə yumşaq mövqe bildirir. Rusiya ilə həmin qaydada. Rusiya ilə də münasibətləri müəyyən bir çərçivədə, müəyyən bir məsafədə saxlamağa çalışır. Bu günləri Qərblə Rusiyanın arasında sərt qarşıdurma gedir. Türkiyə bu deyək ki, sərt qarşıdurma şəraitində və ya məqamlarda müəyyən yerlərdə hərbi qarşıdurmaya çevrilir. Türkiyənin uğurlu siyasəti ondan ibarətdir ki, o hərbi qarşıdurmadan tam şəkildə kənarda qalıbdır. Arbitr rolundadır Türkiyə. Türkiyənin apardığı düzgün siyasət bundan ibarətdir. Bu günləri mən isə bilirəm ki, ən azından regionda, yəni bizim regiondur, yaxın şərqdir, Suriyadır, orada mən hesab edirəm ki, Türkiyənin apardığı düzgün siyasətlə Amerikada, Qərbdə, Rusiyada hesablaşır. Və siz dediniz o məsələdə 44 günlük müharibədə mən hesab edirəm ki, Türkiyənin mövqeyi ilə Rusiya hesablaşdı. Ona görə neytral qaldı. Başqa bir məqsəd yoxdur orada. Bəs indi niyə hesablaşmır? Yəni hesablaşır. Proses gedir o istiqamətdə. Mən ona görə deyirəm ki, Azərbaycanın içərisində Türkiyə ilə təbii ki, razılaşdırılmış siyasət yeridilir. Və Türkiyə regionla da bağlı, bilirsiniz ki, ŞOS-la bağlı, o Şanxay Əməkdaş Təşkilatı ilə bağlı, BRICS-la bağlı müəyyən proseslər gedir. Rusiya təbliğatı belə təqdim eləməyə çalışır. Gündə bəlkə də bir 10-20 dövlət güya müraciət edirkən, BRICS-ə girmək istəyirəm, ŞƏT-ə girmək istəyirəm, Şanxay Əməkdaş Təşkilatına. Orada da müəyyən, deyək ki, qüvvələrin cəmləşməsi gedir. Yəni Çin də ordadır. Bu günləri görürsünüz o qüvvələr nisbətini. Yəni biz bura hansı mövqedən yanaşırıq? SSRİ dağılandan sonra Amerika Birləşmiş Ştatları tək qütbü bir dünyanı yaratdı müəyyən bir az müddət ərzində. Ondan sonra Rusiyanın müqaviməti oldu və digər Çin də oradan qalxdı və digər qüvvələr də var ki, çox qütblü dünya doğru gedir. Və bu prosesin içərisində mən isə bilirəm ki, Türkiyə uğurlu siyasət yeritməklə kiminsə yanında olmaq yox. Mən hesab edirəm ki, bax Amerikada, Qərbdə öz yerində, onlar da mən hesab edirəm ki, dünyada gedən proseslərə təsir imkanları ketdikcə zəifləyir. Rusiyanınki daha artıq zəifləyirdi. Yəni Rusiya super dövlət rolunda yoxdur. Sadəcə nüvə silahına və kobud siyasətinə görə hesablaşırlar ondan. Yeni bir qüvvə ortaya çıxır. Yəni Çin dünyanın yeni bir mərkəzi kimi ortaya çıxır. Bu günləri Avropa dövlətlərinin, Amerika rəhbərləri Çin rəhbərlərinə gedib görüşürlər, müəyyən məsələlər müzakirə edirlər. İsrailin rəhbəri hazırlaşırlar getməyə, məsələlər müzakirə etməyə. Yəni dünyanın yeni bir qütblərindən, yeni bir qütblərindən biri. Ona görə də mən isə bilirəm ki, Azərbaycan Türkiyə ilə münasibətləri, Türkiyə dünyası ilə münasibətləri və bu Türk dünyasının yeni bir qütbə çevrilməsi istiqamətində fəaliyyətlərini göstərməlidir. Rusiya ilə də müəyyən münasibətləri saxlamalıdır, Qərblə də, amma daha çox münasibətlərini Çinlə saxlamalıdır. Yəni təxminən strateji Qərblə getməlidir. Yəni Qərblə bu məqamda Çin əleyhində yox. Mən indi demirəm mübahisə, o cığallıq eləmək lazım deyil. Sözü tutmalı yox, deyəsən Qərblə bizim sözü tutmalı indiki dövrdə, indiki şəraitdə. Qərblə münasibətləri mən isə xüsusilə də Qarabağın taleyi ilə bağlı Azərbaycan-Ermənistan münasibətlərinin taleyi ilə bağlı Qərbin ortaya qoyduğu xətt Azərbaycanın maraqlarına daha çox cavab verir. Mən 3 dəfə soruşdum. Qərbin ortaya qoyduğu xətt nədir? Bax siz deyirsiniz ki, bunlar beynəlxalq zəmanət istəyir. Nə istəyiniz beynəlxalq zəmanət? Bu günləri Qərbin ortaya qoyduğu mövqe ondan ibarətdir ki, Azərbaycanla Ermənistan arasında münasibətlər normallaşmalıdır. Sərhəd müəyyənləşməlidir. Gördünüz, axırıncı onların xarici naziri orada yenə də 1975-ci il xəritəsini qoydu. Almata bəyannaməsini qoydu ki, bunun əsasında müqavilə imzalanmalıdır. Fərqli yanaşmalar var. Qərb bu günləri çalışır ki, Ermənistan hansısa, deyək ki, razılaşdırılmamış, hələ də nəyisə oynamaq istədikləri variantlardan geri çəkilsinlər, Azərbaycanın dedikləri mövqeyini hesablaşsınlar, sülh müqaviləsi imzalansın, sərhədlər bərpa olunsun, delimitasiya, demarkasiya həyata keçirilsin, kommunikasiyalar açılsın və bu şəraitdə mən isə bilirəm ki, bir dənə mübahisəli məsələ qalır ki, o Qarabağdakı ermənilərin taleyi necə olacaqdır? Onunla bağlı da mən fikrimi bitirmək, nə status deyir? Ona konkret bir cümlə cavab
cevap vermek lazım da Qarabağ Ermənilərin statüsü. Mən isə bilirəm ki bu günləri Hristiyan dünyasında orada Ermənilərin ta ki ağır vəziyyəti ilə bağlı dırnaq arası böyük şovlar ediblər, böyük təbliğat kampaniyası aparıblar. Bu günləri Amerikası və yaxud Brüssel desə ki yox oradakı Ermənilərin heç bir haqqını biz tanımırıq, o Hristiyan dünyası tərəfindən qəbul olunmayacaq, qət dünyası tərəfindən qəbul olunmayacaqdır. Ona görə də o məsələyə onlar ehtiyatla yavaş-yavaş yaxınlaşır və necə ki status sözündən imtina elədilər, necə ki Minsk qrupu həmsədrləri sözündən imtina elədilər, yəni qət bu ilk növbədə, necə ki başqa mövqelərinə geri çəkildilər, bu mövqelərinə geri çəkiləcəklər ki Azərbaycan necə deyir elə olmalıdır. Ona görə mən deyirəm ki Azərbaycan deyir heç bir şey ola bilməz. Bəli, qəbul elədiyi xətti götür. Amma Rusiya nə deyir? Rusiya deyir ki mənim hərbiçilərim orada qalmalıdır. Baxın, mən məsələni həll eləməliyəm. Onun da yola mən nəzarət eləməliyəm. Bu bizə sərf eləmir. Yəni məsələn Mahiyyət İlxan bəy bundan ibarətdir də. Biz niyə özümüzü dağdaşa salaq? Torpağımızda suverenliyimizin təmin olunması lazımdır. Rusiya Ermənistanda qalacaq, cəhənnəmə qalsın. Ermənistan bilər, Rusiya bilər. Qarabağdan söhbət gedir. Biz onun niyə narahatçılığını yaşayırıq? Qarabağdan söhbət gedir. Qarabağda mədalarıyam. Açılmağına imkan verməyən qərbdir. Başlayana biz doğrudan bunu görmürük. O qərb dediyiniz istəyirsə qoyun bir dəfəlik desin ki, heç bir status ola bilməz. Erməniyə biz hansı nə status verə bilərik? Niyə o status verməliyik? Qərb bugün status demir. Separatçılıq eliblər, terror eliblər. 30 ildə millətimizin başına min bir fəlakət çıxıb. Nə status verəcəyik onlara? Yaşayırlar yaşasınlar, yaşamırlar da 2 günün biri bir əməliyyat. Elxan bəy, real ondan ibarət ki, qərb deyir ki, onların təhlükəsizliyinə təminat vermək lazımdır. Amma Rus sizin dediğiniz Rus qoşunları. Onların yanında oturup onları barmağını uzatmağa imkan vermirler. Siz deyirsiniz Rus orada oturup. Rus oturup orada müdafiyeleri götürmeliyim. Ben okuyorum bu günler. Mətbuatda okuyorum bu günler ki Turşusu kəndindən, Qaladərəsi kəndindən, o biri kənddən erməniləri yığıb gətiriblər, xan kəndindən burada alver eləsinlər, qarşısına geçsinlər, Rusiya sülməramları. Gözümüzün qabağında, o ərazinin daxilində ermənilər silah daşıyırlar Rusiya sülməramlarının müşahidi ilə. Bunu biz görə-görə, Rusiya nətər itibar eləyə bilərik? Rusiya ona görə eləyir ki, Rusiya həm Ermənistanı, həm də Azərbaycanı udmalıdır. Yenə mən deyirəm. Tərəf tutmamalıdır Rusiya, göstərməlidir. Rusiya Cənubi Qafqaz öz arxası baxçası kimi baxır. O burada keçib artıq o dövr Elxan bəy. Rusiya artıq başa düşür ki, Cənubi Qafqaz necə ki 200 il bundan qabaq necə ki gəlmişdi. Başa düşür ki 200 ildən artıq bir tarixi hadisə çox həddindən artıq böyük bir tarixdir. Getməlidir Rusiya burada. Amma başa düşmək istəmirlər. Arzu yox e. Mən tarixçiyəm qardaş. Mən tarixi proseslərə baxıram ki, bütün əlamətləri ortadakı necə ki o vaxtları gəldilər. Bir neçə Piotr'un vaxtında başladılar, alınmadı. Sonra bunları bilirik. Bilirik, Yekaterina baş alınmadı. Onlar nəhayət ki alındı, şərait yetişdi, onlara müqavimət göstərə bilmədi. Nə Səfəvilər müqavimət göstərdi, nə Qacarlar müqavimət göstərə bilmədi, nə də Türkiyə müqavimət göstərə bilmədi. Gəldilər, oturdular. İndi artıq zaman yetişibdi 200 ildən sonra onlar regionu tərk eləməlidir. Və Rusiya da biz bunu tərk eləməlidir. Rusiyanın müdafiə arzumuzdur. Necə arzu yox, arzu yox, artıq proses ona doğru gedir. Biz vuruşmalıyıq. Və bizim də mövqeyimiz ondan ibarət ki, Azərbaycanın siyasilərinin, Azərbaycanın ekspertlərini, ictimai rəyə təsirli insanların rolu ondan ibarət olmalıdır ki, Rusiya biz çatdırmalıyıq ki, siz nə qədər xoş niyyətlə getsəniz, normal getsəniz, bizim qonşuluq münasibətlərimiz qalır. Biz qonşuluq münasibətlərini istəyirik, qonşuluq münasibətlərini. Bizim 3 milyon soydaşımız Rusiyada yaşayır. İstəyirik xoş münasibətləri. Amma siz Ukraynada törətdiklərinizi, Gürcüstanda törətdiklərinizi burada törətsəniz, əgər müəyyən bir məqamda Rusiyanın gözü elə qıza bilər ki, Gürcüstanda törətdiyini burada da törədə bilər. Mən də deyirəm, əgər onu eləyəcək, eləyiblər artıq. 20 yanvarı onlar eləyiblər, Xocalı onu eləmiyiblər ki. Əlbəttə eləyiblər. Ona görə biz onlara deyək ki, siz buradan elə getməlisiniz ki, bu düşmənçəyə çevrilməz. Biz onu duruq. O getmənin də yolu var. Sən onu elə deməlisən ki. Yox, başa salmalıyıq onları ki. Gözümüzü necə başa salmalıyıq? Sən də yer yox sənə burada. Ya ictimai rəif biz əlimizə gedib onlar döyə qovası deyir ki, biz ictimai rəif formalaşdırırıq. Bax siz Rusiya nağır dedi, bütün Azərbaycan cəmiyyəti sizin kimi dedi ki, Rusiya sən buradan çıxıb rədd olub getməlisən. Rusiya da getməlisən. Rədd olmaq yox. Bax məsəl ki, mən sizə deyirəm ki, biz burada danışırıq. Elxan bəy, biz burada danışırıq. Bizim danışıqlarımızı, bizim televiziyaların verdiklərini müəyyən qısa variantlarla Rusiyanın xüsusi xidmət orqanları çevirirlər, özlərinin rəhbərlərinə çatdırır ki, Azərbaycanda belə bir rəy var. Mən 2019-cu ildə pandemiya ərəfəsində Rusiyada bir səfərdə oldum mən. Yəni QHT şurasının maliyyəsi ilə Peterburqda, Moskvada, Kaluqada görüşlər keçirdi. Çoxlu sayda. Bir görüşümüzdə Rus mütəxəssislərinin iştirakı ilə oldu. Bir neçə bir də əsas oldu Peterburqda Smolny institutunda. O institutda Rusiyanın ekspertləri iştirak edirdi. Qorbaçovun 7 il deməli
müşavir olmuş bir hüquq elmlər doktorun işine girdi. Soyadı yadından çıxıbdır. Orada bizden soruşdu ki, ne istəyirsiniz? Biz dedik ki, biz sizden istəyirik ki, siz özünüzü ictimai rəy formalaşdırasınız, hakimiyyətə çatdırasınız ki, regionda, Cənubi Qafqazda sizə daha yaxın olan müttəfiq bizik, ermənilər deyil. Bunu biz de bizim dediğimiz bundan ibarətdir. Yoxsa sen bu günləri ermənilərin arxasında dayan, ermənilərin sirah daşı orada maşınları müşahidə elə. Bunlar hamısı erməni cəmiyyətini bəli o Rusya rəyini saxlamaq bir siyasətdir. İkinci Qarabağ müharibəsində biz de sizinlə razılaşdıq. Ateşkəs imzalandı. Sizin sözünüzü yerə salmadıq biz. Ondan sonra siz bu oyunları oynayırsınız. Bizim oraya girməyə ixtiyarımız yoxdur. Yəni biz Laçında deyək ki, o buraxılış, nəzər buraxılış məntəqəsini açdıq. Rusların reaksiyası nə oldu? Yəni Rusiyanın reaksiyası hücum elədi. Mən hesab edirəm ki, Ruslar onların Volkov gəlib az qalmışdı ki, iki-iki danışdırdı ki, mən gördük ermənilərini göçdəyik ki, mən eləyəcəm bu məsələni. Amma sonradan Moskva gedəndən sonra, rəhbərə gedəndən sonra başa düşürək ki, Azərbaycan bunu elə belə eləməyibdi. Demək Azərbaycan ki, Rusiya ilə Azərbaycan razılaşıb. Biz bax bu şəkildə onları başa salmalıyıq ki, qardaş, Fərrux Yüksəlinin də elə girdik. Sarbaba yüksəlinə də elə girdik. Laçın dəhlizində postumuzu da elə qurduq. Və yəni bununla biz Ruslara demək istəyirik ki, Rusiya ilə konflikt olmalı. Rusiya da bunu başa düşməlidir. Biz bu günləri bax gəldi yasaq məsələyə. Mövqeyini yumşaltmalıdır ki, biz regiondan çıxırıq, Azərbaycan ixtiyarına verir. Mənim də dediyim odur ki, Rusiyanın Azərbaycana münasibətinin dəyişdiyi vaxtda biz Azərbaycanda anti-rus mövqeyini güzləndirməyək. O gün Ermənistanla Rusiya qırsın bir-birini. Dünənə qədər eyni blokda olan ölkələrdir. Müttəfiq ölkələrdir. Siz görmürsünüz Ermənistanda hansı hadisələr baş verir. Siz görmürsünüz Ermənistan-Rusiya münasibətlərində nə durum yaranıb. Biz onu əksinə körükləməliyik.